Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyizi sizdən xahiş edirik. Əmək pensiyaları haqqında qanunda 8-ci və sosial müavinətlər haqqında qanunda 4-cü maddələrə yenidən baxılsın. Bu fikirləri deputat Vüqar Bayramov Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında bildirib. Deputat qeyd edib ki, çoxuşaqlı ailə məsələsinə də yenidən baxılmalıdır. Bu sahədə diferensial yanaşma çox vacibdir. Çoxuşaqlı anlaşışı bir uşaqdan üç uşaq endirilməlidir. 110 min ailə bu hüquqdan yararlana biləcək. Yəni 110 min ailədə yaşayan uşaqlar sosial müavinət ala biləcəklər, deyə deputat bildirib. Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev də düşünür ki, çoxuşaqlı ailə anlaşışına yenidən baxılmalıdır. Biz bu təklifi dəstəkləyirik. Çoxuşaqlı anlaşışı bir uşaqdan üç uşaq endirilməlidir. Eyni zamanda onlara verilən müavinətə baxılmalıdır. Ailələrə daha çox uşaqlara görə müavinət verilməsi yollarını axtarırıq, müvafiq qurumlarla danışırıq, - deyə Musa Quliyev bildirib. Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyizi sizdən xahiş edirik.